Misirdən vətənə qayıdan İlmə hər yerin qaranlıq zülmət içərisində olduğunu gördü və baş kahinin yanına gəlib ondan soruşdu. Hörmətli baş kahin, burada nə baş verib? Oğlum, torpaqlarımız düşmən tapdağı altında idi. Xalq mübarizəyə qalxdı. Bəyad qızının köməyi ilə 90 günə düşmənə qalib gəldi. Əfsuslar olsun ki, od qızı müharibədə əlak oldu və həmin gündən qız qalasında odlar söndü. Xalq matəm içində gecə gündüz dua edir, amma od alışmır ki, alışmır. İlmə təəssüflənərək dedi, Kədərlənməyin, mən sizə kömək edərəm. Bunu deyib, o orucundan zehirli lamba çıxartdı və cini huzuruna çağırıb odu qaytarmasını əmr etdi. Mənim sahibim, mən odu qaytara bilmərəm, başqa bir şey əmr et, deyə cin ona cavab verdi. Axı sən hər şeyi bacarırsan. Mən odun qarşısında acizəm, zülmətdən xilas olmaq üçün kahinlər qırmızı libas geyinib od Allahına dua etməlidirlər. İlmə xurcunundan qırmızı parça çıxartdı və papağından bir sap qoparıb niyyət etdi. Həmin dəqiqə kahinlər qırmızı libasa bürünüb od Allahına dua etməyə başladılar. Bir müddətdən sonra zülmət yerdən püskürən odun işığı ilə əvəz olundu. Qız qalasında, atəşgahda, yanardağda, qədim Azərbaycan torpaqlarında odlar alovlandı. İnsanlar çox sevindilər və qız qalası ətrafına toplaşıb mahnı oxudular.